jurnalist taleyimin en mühüm çıxışlarından birini eləyirəm. Bu tarixi qapıdır. Əsrlərdən üzüb yana bağlı qalmış tarixi qapı. Bu qapıdan o tərəfə nə qədər əfsanələrimiz var, nə qədər əsatirlərimiz var, nə qədər dastanlarımız, hekayələrimiz, şeylərimiz var. Bu qapı Xudafərin körpüsünə açılan qapıdır. Xudafərin körpüsü. Uzun müddət Azərbaycan xalqını ayıran körpü kimi, Azərbaycanın tarixini ayıran körpü kimi bizə anlaşılıb, təqdim edilib. Və etiraf edeyim ki, həqiqətən də belə olub. Bax, bu körpünün üstündə bugün mənim əllərim əslində tarixi taleyinin ən mühüm detallarını hiss edilir. Və biz tarixin qapısını açırıq. Və biz Azərbaycanın qədim tarixinə sizinlə bərabər qədəm basırıq. Xudafərin körpüsünün altından axan məşhur Araz çayı. Bir zamanlar su haqqında belə deyərdilər. Su ehsandır. Neçə illər Araz çayı ehsan olmuyor. Lənət yuvası olur. Azərbaycan Prezidenti İlham Əliyevin, Ali Başkomandanın döyüşçülərinin Azərbaycan xalqı ilə birlikdə qazandığı qələbə bu tarixi qıfılı da açdı. Və biz yeni Azərbaycanla, bütöv Azərbaycanla, Xudafərinli Azərbaycanla birlikdə gələcək addımlayırıq.